Gary Kasparov əlbəttə ki, dünya çempionu olur. Tanımış adamdır bunlara baxanda. Pulları da kazanıb özü də, öz imkanları ilə. Amma ki, belə baxanda, onun da keçmişini unutmaq lazım deyil. Amma o da gəldi, çıxdı ora. Yeri gəlmişsə, sizdən çox yaxın münasibətlərdə olub gənclik illərində Kasparov. Fotonuz da tamaşaçılar görür hazırdır. Mən onu 40 ildən çox şəxsən tanıyıram və məni onunla tanış edən, onun vəfat edən əmisi olub, Leonid Moiseyeviç Vanşteyn. Çox Azərbaycanı pərəst, çox qeyriyyətli belə bir kişi olub, həqiqətən. Qarik atasını 7 yaşında itirmişdi, Kim Moiseyeviç Vanşteyn. Lönə onu əvəz etmişdi və əl tutmuşdu. Və Lönə hər zaman onun yanında durmuşdu. Lönə 94-də vəfat edib, 94-də qeyd edirəm. Və 94-də qədər Lönə, mən Lönə ilə deyirəm də 40 ildə tanışam. Həmin o Lönə Vanşteyn Qusmanla bərabər həmin Parniz Baku birinci komanda yoxdur. 60-cı illərin sonunda SSR-in çempionu olmuşdular. Həmin Lönə Vanşteyn o bədi rəhbəri olub bu komandanın. Qusman kapitanı olub. Bunlar ikisi oranı yaratmışdılar da. Və ona görə mən xatirimdədir, mən 92-də hələ Nazirlər Kabinetində artıq çalışırdım. Lönə gəlmişdi mənim yanıma o zaman və həmin indi olmasın Anar Məmmədxanovla Timanı gətirmişdi Vanşteyni, öz oğlunu. Və mənə o vaxtı müraciət elədi ki, həmin o Parniz Baku komandanı yenə də bərpa edək. Çünki ermənilər artıq Zayavkanın sifarişi göndəriblər Moskvaya, onlar iştirak edəcəklər. Və biz bunu təmin etmişik də, yüksək səviyyədə. Hamısı mənim yanımda olub. Sadəcə bunu demirəm. Yəni ki, həmin o Lönə olub. Lönə gəlmişdi Azərbaycanın maraqlarını, Azərbaycan pərəst maraqlarını Ermənistana qarşı, yəni ki, bu mövqeyini göstərib də. Və həmin bu adam bu Florensiya Kampamanısıdır o şəkildə görən, Dünya Federasiyanın, Şahmat Federasiyanın prezidenti olub. Həmin o, deməli, orada çoxlu, həmin o Sovet İttifaqı ilə bağlı adam idi, Sovet elitası ilə bağlı bir adam idi. Çünki bu vəzifə hər zaman Sovet İttifaqı, Moskva çalışırdı öz əlində sağlıq. İndiyə kimi də Moskvaya məxsusdur bu vəzifə. Ondan sonra şey olmuşdu, Kirsan Ülümcünov, indi də orada Dvarkoviçdi. Keçmiş Bakılıdır, Dvarkoviçdir. Dvarkoviçinin onun atası bir məşhur şahmat hakimi idi. İndi Dvarkoviç də başnazirin mavini idi Putinin vaxtında. İndi oranın şahmat prezidenti, federasiyanın, dünya şahmat federasiyanın prezidenti idi. Biri deyib, obirsinə keçirəm. İndi deməli, həmin bu Kasparov, Vanşteyn oğlu 12 yaşadır. Yaxın olmuşuq. Onun iki dənə həvəsi vardı həyatda. Biri şahmat idi, biri futbol idi. Mən də pis oynamırdım futbolu. Şahmat da sevirdim ama ki her halde futbolu da pis oynamırdım. Ve ona göre biz uşaqlıqdan, cavallıqdan bir yerde oynayırdık bunu. Ve Lönya tövsiyə edirdi ki, komanda yaratmışıq, Zagulba'da da görüşürdü. Ama bilin ki, bu hakikaten talantlı bir şahmatçı olub da. Ve şahmatçı ola, Batvinnik, onun rehberi, onun müəllimi, dünya çempionu keçmiş, dünya çempionu. Onu tövsiyə edib ki, xaricə getməlisin. Xaricə bu Vanşteyn familiyasından gedib çıxa bilməzsin. Həmin bu komandadır. Həmin bu komandadır. Bu da indi şəkilə gördüyünüz komandadır. Siz görürsünüz də. Həmin o da Lönə, Qarikın sol tərəfində bu Timada oturub. Onun yanında da həmin o Lönə Vanşteyn oturur. Lönə Vanşteyn oturur. Onun arxasında da mən durmuşam. O künçdə dürəyanan o Xalid müəllimdə, o profesor Qarikın o həkimidir. Nəysə. Deməli, mən bunu bu ekskluziv olaraq sizin ekranda bu şəkilləri heç kim görməyib. Çünki insanlar bunu görəndə anlasınlar da, bu həqiqətən 40 illik münasibətlər olub və 40 il ərzində sənə Azərbaycan çörək verib. Azərbaycan sənə dayaq olub. Azərbaycan sənin arxanda durub. Azərbaycan sənin arxanda durmasaydı. Gəlin, siz bilirsiniz ki, mən həmin zaman müxalifə mövqədə duran bir insan olmuşdur. Amerikaya da belə gəlib çıxmışam da, belə baxandı. Amma həqiqət etmək lazımdır. Onun arxasında şəxsən Heydər Əliyev durub. Azərbaycanın birinci katibi olanda, sonra da Moskvada gedib başnazirin birinci mavini olanda, politbüronun üzvü olanda. 82-dən 87-yə qədər. Bu oyunlarda 84, 85, 86, 87-də baş verib. Bu, həmin bu futbol oyrafəsində, küncdəki mənəm. İndi qapqara şəvə kimi meştibadın sözü olmasın, saçlarım vardı, indi olmasın. İndi onun arxasında duran olmuşdu. Və sən o vaxtı bütün sənə şərhətlər yaradılar. Zagulba sənə işləyib, dövlət maşını sənə işləyib, aparatı, hər şey. Familiyayı dəyişdirdin. Deməli, tövsiyə ediblər xaricə gedib gəlmək üçün. Problem deyil. Azərbaycan o qədər millətlər yaşayıblar ki, sənə konkret 90 hadisələr, bu Azərbaycan-Ermənistan davası da başlayanda şəxsən sənə toxunan olmadı.
Sən şəhərin mərkəzində, bu Bakıxanovda, sənə 4 otaqlı ev verilib Azərbaycan hökuməti tərəfindən. O ev indi. Məhdin Allahverdiyevdədir. Məhdin mənim şəxsi dostumdur. Məhdin bizim idman nazirimiz olub. Mən həmişə ona himayədarlıq etmişəm. Hökumət dönəmində də mənim şəxsi dostumdur. 3 dəfə dünya çempiondur. Bir dünya çempionuna bu ev qismət oldu, o biri dünya çempionu. Amma yenə də Məhdinin özünə də soruşa bilərsiniz. Həmin o halallıq məsələsi Lionel Vanşteyn vasitəsilə alınıb və Qarik 93-cü ilə qədər həmin Qarik bizim qonaq evində, Moskvada olan səfirliyimizin qonaq evində 93-ə qədər orada yaşayıb anası ilə. Həmin oyunun bu finalı Yevgeni Mayorov, Gennadi Lavqafet, Yevgeni Lovçev, o ortada Qarikın qabağında oturan bu Yuri Qüseyniş Mamedovdur. O vaxtı idman komitənin Məhdindən qabaq idman naziri o olmuşdu və bin o komandanın rəhbəri idi. Ondan sonra o komandanın rəhbəri Siyavuş Teymur Şiqanov oldu, İnturistin rəhbəri. İndiki Yura Mamedov rəhmətə getdi, Allah ona rəhmət eləsin. Siyavuş müəllim indi sağdır, məni baxırsa buradan ona can sağlığı arzulayım, salamlarım söyləyim. Bunlar ikisi də çox böyük zəhməti var. Bütün Azərbaycanın zəhməti olub. Siz biləsiniz, bütün Azərbaycanın rəhbər vəzifələrdə iştirak edən ictimai xadimlər, çünki oyun orada olanda... Çünki axı bir tərəfdən Karpova dəstəkləyən partnomenklatur olub, Rusakov, Zimənin gəlib oturardılar, Demiçev politbüronun namizəd üzvü idi, mədəniyyət naziri idi və bu oyunun komitənin rəhbəri idi. O politbüronun namizəd üzvü idi, Heydər Əliyev artıq politbüronun üzvü idi və onların arasında dava düşmüşdü bu məsələdə. Çünki bir tərəfdən Qarik Uduzurdu 5-0, sonra 5-1, 5-2, 5-3 olanda bu da Tofiq Dadaşovun müdaxiləsi hesabına baş verdi. Bizim məşhur ekstransiz həkimimiz. Çünki Qarik demoralize olmuşdu, mandraja düşmüşdü. Karpovun da səhifi o idi ki, 6-0-la udmaq istəyirdi ki, Qarikin belini bir dəfəli qırmaq istəyirdi. Gərək 6-1, 6-2, 6-3 uda bilərdin də. Yox, 6-0 istəyirdi. Ona görə 5-0 ola-ola və Tofiq Dadaşov müdaxilə elədi, Qarik özünə gəldi, mandrajdan çıxdı, stresdən çıxdı və oldu 1-5-1, 1-2, 5-3 və ondan sonra da Demiçev qarışdı, Sovet hökuməti qarışdı və orada Demiçevlə Heydər Əliyevin mübahisəsi oldu bunun üstündə və Heydər Əliyev bunun tərəfini tutdu. Baxın, görün, 15 fevral 1985-ci il. Leninski prospektdə Qastinitsa Sport vardı, Meymanxana Sport. Orada bu konferans idi. Perestroika ilə başlamayıb. Qarbaşov elə yox idi hakimiyyətdə. Mən bu tarixi sizə elə belə demirəm. Aprel şeyləri ondan başladı. Bu siz görən bu şəkil artıq bu pres konferansıdır, məşhur pres konferansıdır. Deməli, orada Qarik çıxdı, Sovet İttifaqının əleyhinə bəyanatlar verdi. Etiraz bildirdi. 21-22 yaşında oğlan çıxır orada Demiçov oturur, orada Sevastiyanov oturur, iki dəvə qəhrəman, o Kasmanov, o Şahmat Federasiyanın prezidenti olub SSR-nin. Orada deməli, Kampamanos oturub, hamısı, orada da Karpov oturub. Qarik orada oturmayıb, çünki buna etiraz edib. Çıxdı, Sovet İttifaqının əleyhinə bəyanatlar verdi, bu belədir və s. Çünki bu Rusdur, mən isə Rus deyiləm və s. Nasmen çoxlu danışdı, haqlı da danışdı. Başqa bir adamı tutub basardılar dama, buna heç nə etməyiblər. Kim bunu təşkil elədi? Bunu da bilmək lazımdır da. Və ondan sonra da, bir ildən sonra əlavə oyun oldu 85-də, həmin yenə də Moskvada. Və Qarik artıq dünya çempionu oldu. Səmin 85-də dünya çempionu. Dadaşov necə müdaxilə elədi, maraqlıdır? Toxuq mu? Dadaşov ekstrasentdir. Adam mandraja düşdü. Adam stresdədir. Adam oynaya bilmir. Əlləri əsir, beyni işləmir normal. Çünki qorxur. Karpovdan qorxdu. Yəni ki, bu şaxmat kimi, şaxmat oyuncusu kimi, o əlbəttə ki, çox belə talantlı bir adamdır da. Bunu heç kim inkar edə bilməz. Amma ki, adam mandraja düşəndə, futbolcunun Messini də götürdə, kimi istəyirsiniz götürün də. Adam həvəsdən düşəndə, mandraja düşəndə o səviyyədə oynaya bilməz. Qorxub ondan. Çünki 5-0 ola-ola, o da dedi ki, 6-0 olacaq və səlam. O da dedi ki, nə fikirləşsən, onsuz da uduzdun. Biraz sərbəst oyna. Daha başqa şeylərdə onların arasında, çünki onlar ikisi olanda heç kim qarışmırdı. Hamımız bilirdi ki, Tofiq Dadaşov ondan məşğuldur və Tofiq Dadaşov zalda oturur. Zalda oturanda da ki, Karpova baxırdı, baş beynini aparırdı. Karpov da əsəbləşirdi. Karpova da oyundan çıxartdırırdı. Biz bilirdi ki, çünki Rus tərəfi də etiraz. Və nə deyə bilərlər? Tofiq Dadaşov oturur, dəyib dolaşmır. Sadəcə oturur orada.
Biz hamı Sisili. Bu hakikaten böyle bir insandır. Da. Güclü bir ekstrasens olur. Ama ekstrasens kime təsir edə bilir? O insanlara ki, hansı ki hakikaten zayıf bir nöqtələri var, o zayıf nöqtələrə təsir edə bilirsən və təsirini gedib hansısa nəticəyə gətirib çıxartıra bilərsən. Müsbət mənada da, mənfi mənada. Güclü şəxsiyyətlərə çətindir bu təsir imkanını etmək. Amma indi Qarikin bu zayıf yerlərini var idi deyə, bu ondan istifadə edib onu gücləndirə bilib. Və ona görə Qarik bu manjadan çıxdı. İndi 85'de bu dünya çempionu oldu. 86 oldu, sonra 87 oldu. Bütün bu oyunlarda mən orada iştirak etmişim. Mən bunu görmüşüm. Mən görmüşüm necə bütün Azərbaycan buna sevinib. Bütün Azərbaycan buna dəstək olub. Hətta bu Erməni-Azərbaycan münasibəti olanda buna şəxsən hökumət tərəfdən samolyot verilib. Bütün o qohum əqrəbəsi, qonşuları, tanışları o samolyota oturub Moskvaya gedib çıxıblar. Moskvada da onlara yardımcı olublar. Onlar İsmayılov meymanxanasında yerbəyəri olublar. Amma Qarik özü bizim səfirliyidə o qonaq evində 93-ə qədər qalır. Çünki onun Moskvada evi yox idi. Sonra o ev alanda oradan getdi. O vaxtı susardı. Heç nə danışmazdı. İlk illər də danışar. Birinci Qarabağ savaşından sonra danışmırdı. Anadan gəlmə bir dənə erməncə söz də bilmir. Ermənistanda da ayaq basmamışdı. İlk dəfə 96'da dünya olimpiyadası olanda Rusiyanın bir komandan kapitanı kimi getmişdi ora. Yenə də ermənilər ona görə xoşları gəlməyib, heç vaxt qəbul etmirdi. Çünki o vaxtı susurdu. Susmağına üstünlük verirdi. Amma 2-ci Qarabağ savaşından sonra ağzı açıldı. Ağzı açıldı çünki gəldi bura keçdi. New York'da yaşayır. Və ilin yarısı burada qalır. İlin yarısı Xorvatiyada qalır. Və burada da ermənilər bunu ələ alıblar. Ermənilər bununla işləyiblər. Susardın da. 30 il susurdun, indi də susardın da. Sənə söz deyən olardı. Heç olmasa sənə sual da verəndə, heç olmasa kişi kimi cavab ver də. Sənə qardon sual verir. Mən niyə görə əsəbləşmişəm? Son müsahibəsində o qardonda olan müsahibəni baxdım. Dedim ya burnundan gəlsin sənə Azərbaycanın çörəyi, sənə elədiyi hörmətlərimi, şəxsən mənim də hörmətim. Axı bu düz deyil də, sənə sual verir bu qardon, soruşur vətənindir sən. O deyir ki, bu sənin vətənindir də, həqiqətən bu sənin vətənindir də, Bakıda doğulmuşsan, bu vətən sənə dayaq olub, bu sənə çörək verib, sənə imkanlar yaradıb. O imkanlar olmasaydı, Heydər Əliyev onun arxasında durmasaydı, bütün Azərbaycan bunun arxasında durmasaydı, bu oyun davam olmazdı, Qarik ucuzar, dünya şempionda olmazdı. Yəni, belə şeyləri sən götürüb, heç olmasa bunu deyinə də. Deyinə ki, hə, belədir, belədir, heyf ki, belə alandı, Bakı bir günləri mənim üçün belə şəhər deyil, o yan belə oldu, yaxşı olardı, belə olmayaydı, nəsə deyə, amma ki, mən heç vaxt unutmaram ki, bu Azərbaycan mənə dəstək veriblər, o yan bu yan. Sən heç olmasa bunu deyərdin də. Məsafə tut mu məsələdən? Demirsən, məsafə tut, qarışma var, sən götürüb tərəf tutursan. Sən necə tərəf tuta bilərsən ki, vətənin əleyinə? Vətən sənin üçün, şəxsən sənin üçün heç nə eləməyib. Şəxsən sənin üçün heç nə eləməyib. Şəxsən sənin üçün vətən dayaq olub. Vətən səni dünya çempionu eləyib. Və sən götürüb bunu inkar eləyəndə biz susmalıyıq. Mən susurdum neçə illər, mən bu arada danışmırdım. İndi rus dilində bunu dediyim, indi ola bilər rus dillər bunu anladılar. Ukrayna kanallarında bunu mütləq deməli idim. Çünki onlar bilsinlər ki, baxın bir Azərbaycanı, vətənini satan adam gəlib sizə dayaq olacaq. Üstəgəl o rus müxalifətini hamısını, mən bir-bir bunları da sadaladım da, hamısını kim bir günləri orada fəaliyyətdədirlər. Onlar bir günləri baxın görən nə fəaliyyətdə olublar orada. Onlara birbaşa bilavasitə taxsırdılar da bu orada baş verənlərdə. Və bir günləri gəlib sizə dərs verirlər ki, necə vətəni sevmək lazımdır. Siz məni öyrədəcəksiniz, necə vətəni sevmək lazımdır. Mən onlara deyirəm, Azərbaycan sizə müharibə elan edir. Amerika sizə müharibə elan edir, Ukraynalılar. Mən bu iki ölkənin vətəndaşlarıyım. Azərbaycan 91'dən sizlə strateji partnördür. Azərbaycan 2014'dən sizi dəstəkləyən kimi, siz Azərbaycanı nə 1-ci Qarabağ savaşda, nə 2-ci Qarabağ savaşda belə dəstəkləməmişsiniz. Düzdür mü? Onu görə mən belə açıq alınan, belə anla açıq çıxıram efirimizə, danışıram orada, nə istəyirsiniz danışa bilərəm. Vicdanım təmizdir. Amma bunlar gəlib sizə bu torba tikirlər, nağıllar danışırlar, sizsə bunu bilmirsiniz, bilmirsiniz keçmişdə bunlar nə eləyiblər və siz onlara tribuna verirsiniz və sonra da deyirsiniz ki, bu Rus narrativləri, Rus propagandası niyə görə hökm sürür bu günləri Ukrayna kanallarda? Çünki bu çox vacib məsələdir. Əl xüsus, indiki bu bizim Cənubi Qafqazda gedən prosesləri mən deyirəm və mən görürəm, nəticə ildə olunub, ictimai rəyi dəyişib. Bir dənə erməni qalmadı Ukrayna məkanda. Bir dənə axırıncı çubuqçam vardı, onu da rədd eləmişəm. Oradan, yoxdur orada. Çünki mən şərt qoyuram. Erməni orada olsa mən gəlməyəcəm. Mən gəlməyəcəm. Baxın, ən aparıcı kanallar orada bir günləri. Premoy kanaldır, ən aparıcı kanal, 24-cü kanaldır. Və də Fabrika Navin, o keçmiş Ahmetovun, Avakovun kanallarıdır.
En aparıcı kanallardı. Hiçbiri orada yoktu. Şart koymuşum. O birisi hatta o fabrikanların bizlerden özür istiyor yadımızdadırsa. Azerbaycan. Hemen o kanallardı. Ben şart koymuşum. Bir tane Ermeni orada görsem. Azerbaycan'ın eleyine, Türkiye'nin eleyine orada beyanatlar verirse, Qarabağ meselesinde bizim arazi bütövlüğünü, bizim suverenliğini, siz, ben sizi destekleyen kimi, Azerbaycanlılar sizi destekleyen kimi etmeyeceksiniz ise siz bizim, biz sizin kanalınıza çıkmayacağız. Ben o sonuncu o onların səfiriyle bağlı, o Ermənistanda olan o səfiriyle bağlı ki getdi orada şəkil çəkdirdi de o Rus səfiriyle, İran səfiriyle, Belarus səfiriyle bir yerde sərhəddə həmin o provokasiyayla bağlı, o tirlərlə bağlı. Mən onlara demişəm, bir başa müraciət eləmişəm Zelenski ilə Kulebaya. Deyirəm ki, ölçü götürün, baxın görün niyə görə gelib çıxıb ora. Bizim səfirimiz Moskvadakı Polat Bülbüloğlu gedib çıxsaydı Kırım'a, gedib çıxsaydı Donbasa və orada bir iki dənə şəkil çəkdirəydi kimdənsə orada. Xoşunuza gələrdi. Xoşunuza gələrdi. Yox, xoşunuza gəlməzdi. Bəs sizin səfiriniz ora niyə gedir? Hoppana hoppana. Mən indi Ramiz Yunus gedib Azərbaycan cəmiyyətinə necə izah eləyim? Mən gəlib sizi dəstəkləyirəm. Sizin səfiriniz, səfirinizsə gedir orada Azərbaycanın əleyhinə ölkələrlə bərabər bu provokasyon bir addımında şəkil çəkdirir. Necə gedib çıxa bilər orada şəkil? Ukrayna səfiri, Bakıda oturan səfir, bən bilmir Azərbaycan hansı yardımları göndərir ora. Ukraynaya, Azərbaycan bu bir il yarım ərzində nələr edib sizə qarşı, nə yardımlar və son kişi növdə olan samiti yazıca salıram. Sizin prezidentiniz açıq-aşkar göstərir ki, ignor eləyir Ermənistan başnaziri, ignor eləyir Gürcistanın başnaziri gəlib Azərbaycan prezidenti ilə isti-isti qucaqlaşıb söhbətləşirlər. Bu mesajdır da sizin Ukrayna prezidentiniz sizin hamınızı yollayır. Siz bunu anlamalısınız da. Deməli, elə belə gəlib ondan isti belə mehriban görüşmür ki. Deməli, Azərbaycan nəsə edir də. Nəsə edirsə siz bundan ölçü götürməlisiniz də. Buna görə bunlar hamısı informasiya savaşıdır. İnformasiya savaşında biz iştirak etməliyik və əfsuslar olsun ki, bu savaşda Azərbaycanda doğulmuş, Azərbaycanın çörəyi yemiş, belə nankör insanlar da var. Onun biri də Qari Kasparovdur. Və əfsuslar olsun ki, bu adamı hər zaman dəstəkləyirdim. Yəni ki, hamımız dəstəkləyən kimi. Amma ki, bunu görəndən sonra heç kim susa da bilməz və özümə borç bildim ki, çünki o biri var ki, mən onu şəxsən tanıyıram. Və mən bunu bilirəm axı, bunu deməliyəm və görürəm ki, mən bu günləri Ukrayna kanallarda çıxış edirəm, mən dinləyirlər. Və əlbəttə ki, mən bunu orada deməliydim. Çünki və bu şəkilləri sizə göndərdim məhz ona görə ki, özü də baxsın, mən bilirəm ki, ermənilər indi baxacaq, tərcümə eləyəcəklər, çatdırsınlar. Sadəcə o məni yaxşı bilir və nə lazımdır ona çatdırıblar və o əla bilir də ki, mənim imkanlarımı. Ona görə mən bunu publik eləyəndə, mən onu göstərmək istəyirəm ki, imkan verməyəcəm sənə. Nə Ukrayna kanallarda, nə Amerikada kanallarda, nə heç bir yerdə. Hər yerdə deyəcəm ki, sən satqınsan, vətəni satdın. Sən vətəni satan gedib heç kimə dəstək ola bilməz. Sən hakimiyyət davası aparsan, vəzifə davası aparsan. Sadəcə sən anlamırsan ki, bu siyasət şahmat deyil. Ki, şahmat oyunu kimi deyil. Nə qədər kim də desə, şahmat oyunu kimi deyil. Siyasətdə başqa şeylər var, qanun qaydası var. Çünki sən qanun qaydası bilsəydin, sən belə səhiflərə yol verməzdin də. Çünki sən bilməlisən ki, Rusiyada bu günləri prezident ola bilər, familiyası in olmalıdır. Lenin, Stalin, Rasputin, Putin, Yeltsin, orada Yavlinski, Xadarkovski, Berezovski, Kasparov belə familiyalar orada keçmir. Çünki Rusiya Ukrayna deyil. Ukraynada Yahudi gəlib prezident ola bilər. Rusiyada ola bilməz.